Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Manav Ağayevin ailəsində ağır itki baş verib. Axşam az xəbər verir ki, bu haqda aparıcı Xoşqədəm Hidayət qızı Günaydın Azərbaycan verilişində deyib. O bildirib ki, ifaçının bacısının həyat yoldaşı Akif Quliyev vəfat edib. Onun ölümünə səbəb ürək çatışmazlığı olub. Allah rəhmət eləsin, çox üzüldük. Allah səbr versin.